Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı politoloq Ərəstun Orsundur. Ərəstun bəy, xoş gəlmisiniz studiyamıza. Salam verirəm sizə. Ərəstun bəylə, biz son günlər cəbhə xəttində baş verən hadisələrin arxa fonundakı siyasi proseslərdən danışacağıq. Ərəstun bəy, elə ondan başlayaq ki, bu hadisə həm o zamana təsadüf etdi ki, prezident İlham Əliyev Nüvə Təhlükəsizliyi samitində iştirak edirdi və orada bir sıra görüşlər keçirirdi. Və həmin ərəfədə də birdən-birə bu hadisələr baş verməyə başladı. Nəyə əlaqələndirirsiniz? Bir əlaqə varmı bütün bunlarla? Yəni, əvvəla mən deməzdim ki, hadisə birdən-birə baş verdi. Bunun, deyək ki, bir uzun müddətli və qısa müddətli səbəbləri var. Uzun müddətli səbəb və ümumiyyətlə Dağlıq Qarabağda qoşunların təmas xəttində baş verən bütün qarşı durmalar, atəşkəsin pozulması halları hamısı bir səbəbdən qaynaqlanır. Azərbaycan torpaqlarının işğal altında olmasından başlıca səbəb budur. Amma eyni zamanda bir yaxın vadəli, deyək ki, bir qısa vadəli səbəb də var. Bu, döyüş bölgəsində, qoşunların təmas xəttində çox tez-tez atəşkəsin pozulması hallarıdır ki, hansında ki, bir intensivləşmə müşahidə olunurdu və getdikcə Ermənistan özünü daha rahat hiss edirdi. Azərbaycan tərəfdən adekvat reaksiya olmaması səbəbindən Ermənistan silahlı qüvvələri işğal olunmuş ərazilərdə özünü çox rahat hiss edirdi və bir növ özünün davranışında artıq bütün sərhədləri keçirdi. Təbii ki, bu da səbəb deyil, başlıca səbəb deyil. Mən sadəcə səbəbləri sadalmaq istəyirəm. Burada siyasi səbəblər də var. Siz, bizim bugünkü söhbətimiz məhz buna əsr olunubdur. Biz gördük ki, uzun müddət, xüsusilə də son bir il ərzində, Azərbaycana hər tərəfdən müxtəlif şəkildə mesajlar, təkliflər, təhdidlər, təziqlər olunur ki, Azərbaycan müəyyən prioritet seçimi həyata keçirsin. Xarici siyasət qursun. Bundan əvvəl uzun müddət hələ Heydər Əliyev dönəmindən Azərbaycan xarici siyasət kursunda balanslı strategiya üstünlük verirdi. Hərçənd ki, bizim durumda olan dövlət üçün, mən əvvəllər də onu dəfələrə demişəm, balanslı siyasət anlayışı yoxdur. Yəni, bu balans ora qədər idi ki, buna böyük oyunçular, Azərbaycanda marağı olan, bölgədə marağı olan böyük oyunçular imkan yaradırdı, imkan verirdi. Elə ki, bu qarşı durma başlandı Qərblə Rusiya arasında, xüsusilə də Ukrayna prosesinin ardınca, artıq Azərbaycandan da mövqe tələb olunmağa başladı. Biz gördük ki, bu mövqe, deyək ki, bir tərəfdən müəyyən təkliflər şəkilində gözlənilir, digər tərəfdən bu bir növ istiqamətləndirmək kimi həyata keçirilir. Digər hallarda isə biz görürük ki, bu təzik təhdid formasında olur. Yəni, ən müxtəlif formalarda olmasına nasıl olmayaraq, mahiyyət etibarilə mövqe gözlənilirdi. Amma həmin müddətdə də və ya elə o Ukrayna prosesi başlayan ərəfədə hətta Azərbaycan hakimiyyətinin daxilində güclü bir qruplaşma, nüfuzlu bir qruplaşma Azərbaycan-Qərb münasibətlərini çox sistemli şəkildə və sürətlə pozmağa başladı. Buna bəzən Rusiyanın hakimiyyətdəki 5-ci kolonu da deyirlər. Buna mən həmişə belə demişəm. Rəhmətli Vəfa Quluzadə belə deyirdi. Sonradan da onlar bizə başladılar 5-ci kolonu deməyə. İndi hər halda bizim 5-ci kolon olsaq hətta, bizim buna təsir imkanlarımız yoxdur. Amma o 5-ci kolon öz işini gördü. Gördü və çox uğurla gördü. Yəni, bura müxtəlif addımlar daxil idi. Deyək ki, Qərb dövlətlərinin Azərbaycanda fəaliyyət göstərən təşkilatlarına müxtəlif baskılar, anti-Qərb təbliğatı, məsələn, Kerinin erməni pərəst elan olması, ABŞ-ın xarici siyasətinin erməni pərəst olması, ABŞ-ın beynəlxalq terrorizmi dəstəkləməsi haqqında möhtərəm filosofumuz, akademik Ramiz Mehdiyevin yazdığı o qalaq-qalaq sənədlər. Yəni, bunlar hamısı gətirdi, o yerə satırdı ki, Kerinin ofisində Azərbaycandakı dövlət çevrilişinə hazırlıqların getməsi. Yəni, bütün bu bəlli texnologiyalar əhatə olundu.
Məsələn, bu gün deyək ki, Azərbaycan-ABŞ münasibətlərindən danışan həmin o politoloqlar yadınıza gəlir ki, bir 3-4 ay, 5 ay əvvəl tamam başqa şeylər danışırdılar. Onları başa düşürük təbii ki, yəni onlar sifariş yerinə yetirirlər. Amma o zaman da deyirdik ki, bu yanlışdır. Ən az ona görə yanlışdır ki, Azərbaycanı bir geosiyasi oyunçunun qarşısında digərinin himayəsi olmadan tənha buraxmaq bu yanlışdır. Yəni, düşünmək lazım deyil ki, Rusiya bizə qardaşdır, Rusiya bizə dostdur və s. və yaxud da Amerika Birləşmiş Ştatları dəxli yoxdur. Yəni, dövlətin siyasətində bir tarazlıq olmalıdır. Kiçik dövlətdən söhbət gedir, zəif dövlətdən söhbət gedir, torpaqları işğal altında olan dövlətdən söhbət gedir. Amma deyək ki, o neft gəlirlərinin böyük həcmdən axması, hakimiyyətin özünü çox belə güvənli, özünə əmin hiss eləməsi, daxildə bütün institutları dağıtması, müxalifəti, vətəndaş cəmiyyətini, medianı, yəni aponentimiz yoxdur deyə, heç kəs bizə təsir eləyə bilməz deyə belə bir mənəmlik fəlsəfəsi yaranmışdı. Amma sonradan bu Rusiyanın Gömrük İttifaqına, Avrasiya İqtisadi Birliyinə qatılmaqla bağlı təklifləri, bunun arxasınca tələbləri gəldikcə, rəsmi Bakıda belə bir anlaşma yarandı ki, anlayış yarandı ki, yox, deyəsən, biz səhv eləmişik. Və tədricən... Bunun həm də özü də balanslaşdırma, siyasətinin pozulması deməkdir. Yəni, özlərinə zidd getirdilər. Təbii, özlər özlərinə zidd getirdilər və sonradan qərblə münasibətlərin normallaşması başladı. Hələ o zaman mən sual verdilər ki, qərb gedəcəkmi? Ona deyim, qərb gedəcək, çünki qərbin siyasətində pragmatizm var. Yəni, qərb Azərbaycanı təzyiq eləməklə nə əldə eləyəcək? Həmin o daxildəki Azərbaycanı Rusiyaya sürükləyənlərə dəstək vermiş olacaq. Ona görə də qərb bunu eləməyəcəkdir. Və belə də oldu. Qərb tədricən yumuşaldı. Qərb başladı Azərbaycanı öz tərəfinə çəkməyə. Və bunun bir, deyək ki, bir pik nöqtəsi oldu İlham Əliyevin Vaşinqtona dəvət olunması. Nüvə təhlükəsi samitinə. Düzdür. Bundan əvvəl də İlham Əliyev müxtəlif tədbirlərə dəvət olunmuşdu. Amma deyək ki, bu dəfəki səviyyədə təbii ki, görüşlər olmamışdı. Söhbət təkcə ABŞ-ın müxtəlif rəsmilərindən getmir. ABŞ-da çox nüfuzlu təşkilatlar var ki, bir sıra hallarda onların nüfuzu gözdən görünmür. Orada da onun çox isti qarşılanması, çox intensiv şəkildə fikir mübadiləsinin aparılması, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı pozitiv mesajların verilməsi, hansı ki, hələ bu səfərdən əvvəl başlanmışdı. Yəni, ABŞ səfəri Robert Sekutanın bəyanatında, ABŞ-ın ATT Minsk qrupundakı həmsədri James Orlik tərəfindən, hansı ki, zaman-zaman Azərbaycana əks mesajlar verirdi, bəyanatlar verirdi. Bundan sonra Konqresin ermənilərə, Dağlıq Qarabağ ermənilərinə yardımı dayandırması. Bu artıq hamısı bəlli mesajlar idi, artıq format görünürdü. Belə çıxır ki, bəzilərinin dediyi kimi bütün bunlar hamısı orada razılaşdırılıb. Razılaşdırılıb deməzdim, heç bir dövlət... El dilində desək, dabro verilib deyirlər bəzən. Şərtidir də, heç bir dövlət, başqa bir dövlət deməz ki, geçən müharib elə. Amma bunlar deyək ki, hansısa bir diplomatik sətiraltı mesajlar şəkilində verilə bilər və o sadaladıqlarım da elə bu mesajlar idi. Yəni, tutalım ki, John Kerry İlham Əliyevlə görüşündən sonra çıxdılar mətbuat qarşısında və mətbuat qarşısında dedi ki, Dağlıq Qarabağ münaqişəsi dondurulmuş vəziyyətdən çıxmalıdır. Və bununla da etiraf eləmiş oldu ki, əslində münaqişənin həlli üzrə həmin o bəlli beynəlxalq format 22 il ərzində heç bir iş görmürmüş. Onu dondurmaqla məşğul olmuş. Bunun özü də bir etiraf idi. Və bunun arxasınca həmin bu əməliyyat başlandı. Kim başladı əməliyyatı? Əslində Azərbaycan tərəf açıq etiraf edir ki, biz başladıq təxribatlara cavab olaraq. Amma təxribatlara cavab olaraq. Amma təxribatlara cavab olaraq. Amma məsələ burasındadır ki, bu təxribatlar nədən ibarət idi? Çox təəssüf ki, nə Müdafiə Nazirliyi, nə dövlətin digər qurumları buna aydınlıq gətirmir. Məsələ burasındadır ki, məhz Goranboy, Tərtər istiqamətində ermənilər işğal elədikləri ərazilərdə bu ərəfədə qoşunların, silahlı qüvvələrin, texnikanın sayını sürətlə artırırdı. Bu da bizim ən zəif yerimizdir. Ona görə ki, bu bütün magistral xətlərə yaxın ərazidə, ya biz Qarabağ münaqişəsində işğal olmuş ərazilərə diqqətlə baxsaq, görərik ki, faktiki olaraq bu bizim üçün ən təhlükəli istiqamətdir. Və məhz bu istiqamətdən də Azərbaycan ordusunun preventiv zərbə endirməsi tamamilə anlaşılandı. Və bu da baş verdi.
Söhbətlərdən biri də budur ki, Ərəsin bəy deyilənlərə görə prezident prezident İlham Əliyev Amerikaya gedəndə artıq burada təxribatların olacağını hansı mənbələrdən məlumat almış və yaxud da ki, belə deyək də, ehtimal edirmiş ki, zaten Rusiya Azərbaycanın qərbə meyllənməsini istəmir. Bu görüş ərəfəsində hansı hadisələr baş verə bilər və Azərbaycan ordusu da əvvəlcədən buna hazırlıqlıymış. Tamamilə mümkündür və bu kimi məlumatlar sosial mediada da yayılır ki, biz orasına deyirik. Əvvəlcədən daşınır və s. və s. Və bu da deyirəm ki, bu normal bir şeydir. Yəni ki, hər bir dövlətin və xüsusilə də torpaqları işğal altında olan bir dövlətin hətta təxribat olmadan belə o torpaqları azad eləmək hüququ var. Bunu heç kim inkar eləyə bilməz. Xüsusilə də, əgər mən gözləyirəmsə ki, mənim xarici siyasətimdə müəyyən yer dəyişmələr baş verir, deyək ki, sıradan çıxarılmış köhnə vektor bərpa olunur, şübhəsiz ki, qarşı tərəfdən buna ən müxtəlif şəkillərdə reaksiyalar olacaqdır. Və mən bu reaksiyaları önləmək üçün gedirəm məhz dediyim o bayaqdır ki, preventiv tədbirlərə. Və bu tədbirlər də həyata keçirildi. Mən belə anladım. Bu günə qədər biz görürük ki, qərbdən demək olar ki, heç bir reaksiya yoxdur. Əksinə, biz başqa reaksiya gördük. AŞPA prezidenti dedi ki, Azərbaycanın öz torpaqlarını işğaldan azad eləmək hüququ var. BMT-nin baş katibi də çox belə deyək, rahat yumşaq bəyanat vermişdi əslində bu məsələyə. Bəli, yəni ki, əvvəlki dönəm olsaydı, Azərbaycan bunu, deyək ki, bir 6 ay əvvəl başlamış olsaydı bu əməliyyata, mən sizə əmin edirəm ki, diametral zid təpki ilə özləşərdik biz, mövqə ilə özləşərdik və bu mövqədə məhz dediyim kimi təpki olardı. Deməli, Azərbaycanın durumu, Azərbaycanın hüququ artıq anlaşma ilə qəbul olunur. Bəli, Azərbaycan bugün şimal, cənub, şərq-qərb dəhlizlərinin kəsişmə nöqtəsində yerləşən yeganə dövlətdir. Yəni, bu kəsişmə bizdən gedir. Əgər bizim ərazimizdə, əgər bizim dövlətimizin ərazisində, bizim məkanda iki qlobal xəttin qovuşması deyək, kəsişməsi deyək baş verirsə və bunun tərəfdarları bizdən buna təminat verməyə umursa, bizim milli maraqlarımız da təmin olunmalıdır. Bizim milli maraqlarımız isə böyük iddialardan ibarət deyil. Bizim milli maraqlarımız ərazi bütövlüyümüzün bərpasıdır. Hansı ki, buna bizim beynəlxalq hüquq çərçivəsində haqqımız var. Və bu baxımdan da mən düşünürəm ki, bir susqun razılıq təbii ki, olmuşdur. Susqun razılıq deyirsiniz, amma bir məsələ də var. Belə deyirlər ki, Azərbaycan hakimiyyəti uzun müddətdir ki, seçim qarşısında idi. Ya Rusiyanı seçməli idi, ya da ki, qərbi seçməli idi. Və prezidentin son atdığı addımlar onu göstərir ki, bu vaxta qədər, yəni bir il bundan əvvəl atılmış addımlar əksini deməyə əsas verirdi. Amma bugün atdığı addımlar onu göstərir ki, Azərbaycan bir qədər qərbə meyillənib. Əfsərəncamının imzalanması, bir neçə siyasi məhbusun azadlığa çıxması, bir neçəsinin şərti azadlığa buraxılması və bundan sonra samiti getməsi. Azərbaycan belə deyirlər ki, Azərbaycan hakimiyyəti anlayıb ki, regionda Rusiya meyilli yalnız iki ölkə qalmaqdadır, biri Ermənistan və biri Azərbaycan. Artıq İran da artıq qərbə tərəf meyillənib və bu da artıq qərbə tərəf seçimini etməlidir. Yəni, Ermənistanla eyni səviyyədə, eyni yerdə durmamaq üçün həm də qərbə tərəf seçimini etməlidir və bunu bir şərt kimi öz istəklərini dilə gətirərək bir şərt kimi qərbin qarşısında da qoyub ki, mən qərblə bir yerdə olmağa hazırım, amma bizim həmişə dediyimiz Qarabağ kimi böyük dərdimiz var. Ümumi götürdükdə belədir, geniş çərçivədir. Amma əslində deyək ki, Azərbaycanın bir qərb yönümlü xarici siyasət seçimi o belə qısa müddətdə həll olunacaq məsələ deyil. Məhz ona görə mən bayaq dedim ki, həmin o balansın bərpası prosesi. Heç bu əslində balansın bərpası da deyil, ona doğru hərəkətdir. Çünki Azərbaycan istəsə də, istəməsə də o Rusiyanın qonşuluğunda yerləşən dövlətdir və Azərbaycana həm xaricdən, həm daxildən Rusiyanın kifayət qədər ciddi təsiri var. Deməli, burada biz daha çox bizim manevr imkanımız
olur ki, biz iki gücün arasında manevr edək. Və həmişə də o risk var, böyük risk var ki, bu iki gücün arasında qalıb əzilmək riski. Yəni, bir, bəlli bir... Sendviç məsələsini. Yox, mən sendviç məsələsini sevmirəm, bu başqa söhbətdir. Afrikalıların məşhur bir kəlamı var. Onlar deyir ki, fillər döyüşəndə otun vəziyyəti ağır olur. Amma onlar sevgi ilə məşğul olanda ota heç də yüngül olmur. Yəni, istənilən halda bu maraqlar toqquşan məqamda arada qalmaq çox təhlükəlidir. Amma eyni zamanda tərəflər arasında müəyyən anlaşma olduqda da burada qurban getmək olar. Bu risk də var. Bugün biz ABŞ-Rusiya münasibətlərini bir ay əvvəlkinlə müqayisə eləməyək. Bir ay ərzində çox şey dəyişib. Mən deyərdim ki, biz yaxın aylarda ABŞ-Rusiya münasibətlərinin yaxınlaşmasını görəcəyik. Hətta? Mən risk eləyib deyirəm. Əksini iddia edənlər də var. Adətən bizdə riskli proqnozlar verirsiniz və o riskli proqnozlar, yəni ötən dəfə də bir pozitiv mesaj vermişdiniz, bu uğurlu nəticələndi. Siyasi məhbuslarla bağlı. İndi də riskli deyirsiniz, amma onda bir qədər... Onda mən ənənəmə sadiq qalıb bir riskli proqnozda verirəm ki, ABŞ-Rusiya münasibətləri getdikcə müsbət istiqamətə yönələcək və belə olduğu halda burada deyək ki, Azərbaycanın bir tərəfin dəstəyini seçib öz problemini həll eləmək eləməkdən daha çox böyük bir şansı yaranır hər iki tərəfdən razılaşdırmaq. Və burada Rusiyanın deyək ki, bu hayküyçü reaksiyası Ermənistan Azərbaycan münaqişəsinin son gərginləşməsindən bağlı Rusiya mətbuatının az qala Azərbaycana müharibə elan eləməsi filan. Mən sözünüzü düşünürəm ki, bunlar real politikdən bir qədər kənar məsələlərdir. Bunlar daha çox görünmə yaratmaqdır. Bəli, mən belə düşünürəm. Əslində, Rusiya istəsəydi, Rusiya bunun qarşısını alardı. Rusiyanın gücü kifayət edir. Yəni, Rusiyanın bu 5 gündə susqunluğunu da siz bununla əlaqələndirirsiniz. Mən onunla əlaqələndirirəm və Ermənistanın çox belə yanğılı şəkildə ifadə eləməsi ki, biz müttəfiqlərimiz belə bizi dəstəkləmir. Sən bilirsiniz, Belarus prezidenti Aleksandr Lukaşenkan İlham Əliyevə zəngi bu erməniləri ən çox qəzəbləndirən bir akt olubdu. Ona görə ki, Belarus kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü kimi əslində Ermənistanın yanında olmalıydı. Amma Belarus prezidenti Azərbaycan prezidentinə zəng eləyir və narahatlığını ifadə eləyir. Bu dost zəngi idi, belə deyək. Hər halda bir neqativ tutumlu zəng deyildi və məhz bu səbəbdən də onun Belarusun səfiri, İrəvandakı səfiri Ermənistan Xarici İşlər Nazirliyinə çağırılıb, yəqin ki, nota verilmişdi. Sərt şəkildə etiraz bildirilmişdi. Rusiya isə... Yeri gəlmişən İran da bu məsələdə Azərbaycanın yanında olduğunu bəyan elədi və bu da... Yəni, normal bir şeydir. Normal bir şeydir. Birincisi ona görə ki, Azərbaycanın mövqeyi həqiqətən ədalətlidir. Mənim ərazim işğal altındadır və hər kəs buna göz yumsun, beynəlxalq hüquq kənara atılsın, nə bilim, başqa bir məsələlər. Bilirsiniz, təsəvvür edin ki, dünyada İsrail kimi bir dövləti zaman-zaman onun ən yaxın müttəfiqi sayılan ABŞ məcbur eləyir ki, bu və ya digər addımlardan çəkinsin. Bilirsiniz, Ariel Sharon kimi bir baş nazir məcbur oldu qanunsuz tikilləri söksün. Fələstinlilərin torpağında. Necə olur ki, Ermənistana bu qədər göz yumur? Bu ola bilməz axı. Bu absurddur. Artıq o məqam yetişdi. Dediyim kimi, Azərbaycan çox ədalətli şəkildə şərt qoya bilər və mən güman edirəm ki, bu şərt də qoyuldu. Yəni, mənim mövqeyim, coğrafi mövqeyim, mənim geosiyasi mövqeyim, mənim imkanlarım sizin üçün qlobal iqtisadiyyat üçün, siyasət üçün, kommunikasiyalar üçün bu qədər önəmlidirsə, zəhmət çəkin mənim təhlükəsizliyimin və suverenliyimin təmin olunmasına heç olmazsa göz yumun. Və düşünürəm ki, bu işlədi. Mən istisna eləmirəm ki, məhz ABŞ, Rusiya yaxınlaşması barədə mənim ehtimalım yaxın zamanlarda özünü göstərəcəkdir. Ki, bayaq dediyim, hər iki koridor işləyəcək. Artıq Rusiya hesablaşıbdır ki, şərq-qərb koridorunu Rusiyanın ərazisindən keçirmək fikrində deyil. Rusiya buna tamamilə bununla hesablaşmış kimi görünür. Ukrayna prosesi səngidi.
Suriya prosesi. Suriya məsələsi sən gedi. Əslində Rusiya bütün bu qarşı durmaları getməli heç nə əldə eləmədi. Əksinə itirdi. Çünki gücünü düzgün hesablamamışdı. Bəs onda bu proseslərin dayanması barəsində, çünki belə fikirlər var ki, Azərbaycan iqtidarına bir qədər şübhə ilə yanaşan belə deyək, insanlar var ki, biz bu hissləri bir qədər yaşamışıq və həmişə travmalar yaşamışıq bunun sonunda, yəni ruh yüksəkliyimizi sonradan məhv ediblər və indi də bu ola bilər. Əgər Rusiya və sizin dediyiniz kimi ABŞ-la özləri bilərəkdən razılaşdırılmış şəkildə susqunluqla bütün bunları qarşılayırsa və Azərbaycan nədən ehtiyat edib, belə deyək, geri çəkilsin ki? Misal üçün, bugünlərim atəşkəs xəbəri gəldi və rəsmən təsdiq olunub bu. İndi bir qədər sonra vəziyyətin dəyişib-dəyişməyəcəyini bilmirik. Amma atəşkəs xəbəri artıq rəsmən təsdiq olunub. Niyə dayansın ki onda? Bu ruh yüksəkliyini niyə dayandırmağa çalışsın? Biz əslində sıraya gün axşam da atəşkəs xəbəri işitmişdik və bunun arxasınca hərbi əməliyyatlar təzələndi və hətta ermənilərin komanda qərargah məntəqəsi sıradan çıxarıldı. Bəli. Bu əslində çox ciddi psixoloji zərbə idi erməni işğalçı ordusuna. Ona görə mən hələ istisna eləmirəm ki, başqa şeylər də ola bilər. Mən də dedim, vəziyyətin dəyişəcəyini bilmirik hələ. Biz bilmirik. Hı-hı. Digər bir tərəfdən isə artıq psixoloji üstünlük və hərbi üstünlük Azərbaycanın tərəfindədir. Və mən istisna eləmirəm ki, bundan sonra, yəni variantlardan biri olaraq, bundan sonra danışıqlar prosesi canlana bilər və Ermənistan ətraf rayonların boşaldılmasına razılaşar. Onun başqa variantı yoxdur. Yəni, düşünürəm ki, bu baxımdan... Nəyin müqabilində? Təhlükəsliyinə təminatın müqabilində. Amma Dağlıq Qarabağ məsələsi də var. Dağlıq Qarabağ məsələsi o növbəti müzakirə predmeti ola bilər. Yəni, Ermənistan bu şərti qoya bilməz ki, siz Dağlıq Qarabağın müstəqilliyini tanıyın və yaxud bunu Ermənistan ərazisi kimi tanıyın. Amma Ötəngül səsləndirmişdi onu bir təhdid kimi ki, biz Dağlıq Qarabağın müstəqilliyini tanıya bilərik Ermənistan. Tamam. Amma Ermənistan tanımasında nə dəyişir ki? Ermənistan onda özünü də təcrid vəziyyətinə qoymuş olacaqdı. Əgər bu mümkün olsaydı, həmin bu 25 ildə Ermənistan onu tanıyardı. Hı-hı. Amma gördüyümüz kimi tanımayıbdı. Hətta bəli. Ermənistan tanımayıb onu. Bəli, bəli. Digər bir tərəfdən Ermənistan danışıqlar prosesinin subyekti olmaqla, iştirakçısı olmaqla göstərir ki, Azərbaycanın problemi ermənilərin dediyi kimi, erməni siyasətçilərin dediyi kimi, Dağlıq Qarabağın hökumətinlə deyil, Ermənistanla da Azərbaycan torpaqlarını işğal eləyən Ermənistandır. Elə olmasaydı, danışıqlar prosesi 25 ildir Ermənistanla aparılmazdı. Bəli. Bu da artıq faktdır, ortadadır. Ona görə Ermənistanın o cür şərt irəli sürməsinə mən düşünmürəm ki, kimsə ciddi reaksiya verəcək. Və əgər Ermənistan bugün özünün ən yaxın müttəfiqləri tərəfindən açıq şəkildə dəstəklənmirsə, Ermənistan bundan öz nəticələrini çıxarmalıdır. Başa düşməlidir ki, onun durumunda şərt qoymurlar. Onun durumunda şərtləri qəbul edirlər və çalışırlar maksimal dərəcədə o şərtləri yüngülləşdirsinlər. Hı-hı. Bunu da qarşılıqlı şərtlər irəli sürməklə əldə eləmək qeyri mümkündür. Hı-hı. Mən düşünürəm ki, bu modeldə mümkündür ki, indi danışıqlar prosesi canlansın, əslində indi danışıq olmuyor, onun imitasiyası olur. Bəli. Və ikinci variantda dediyim kimi, mən istisna eləmirəm ki, hərbi əməliyyatlar yenə də təzələnə bilər. Hansı daha çox real görünür indi Rəstun bəy? Birinci variant mı, ikinci variant mı? Və ümumiyyətlə, son olaraq proqnozlarınızı bilmək istəyirik ki, nə baş verə biləcək tez bir zamanda regionda? Deməli, ən yaxın zamanda mənim düşüncəmə görə hərbi əməliyyatlar mümkündür ki, təzələnsin. Yəni, bu istisna olunma. Bayaq da dedim bunu. 100% əminliklə deyə bilmərəm ki, bu olacaqdır. Yəni, bu dövlət rəhbərliyinin planıdır. Mən əminəm ki, onların müəyyən bir planı var. Bu, spontan aparılan bir fəaliyyət deyil. Hı-hı. İkinci bir tərəfdən, danışıqlar prosesindən bağlı. Mən bir mənalı olaraq burada fikir söyləyirəm ki, bəli, bundan sonra mütləq danışıqlar prosesi başlayacaq, bərpa olunacaq, amma bu, real danışıqlar prosesi olacaq. Və orada da Ermənistanı artıq o əvvəlki oyunları oynamağa qoymayacaqlar ki, Ermənistan danışıqlar prosesini pozurdu, sabotaj eləyirdi. Sonra hay-küy salırdı ki, Azərbaycan pozur, sabotaj eləyir, Azərbaycan danışıqlardan qaçır və s. Amma biz dəfələrlə görmüşük ki, Ermənistan, təbii ki, Ermənistan dedikdə burada onun arxasında dayanan Rusiyanı da unutmayaq da. Rusiya heç vaxt sona qədər Ermənistanın maraqlarını qurban verməz. Versə, o Ermənistandan çıxmalıdır. Başqa variant yoxdur.
Amma konkret bu məsələdə mən düşünürəm ki, 5 rayonun, azı 5 rayonun qeyd şərtsiz azad olunması baş verəcəkdir. Və bu əgər əməliyyatlar davam edərsə, yəni atəşkəs növbəti dəfə pozularsa və bir ehtiyat da ondan ibarətdir ki, Rusiya bu məsələlərə qarışa bilər. Çox adam bundan ehtiyat edir və bunu təhlükə kimi görür. Rusiyanın qarışması necə mümkündürmü? Rusiyanın əməliyyatlar davam edərsə? Yoxsa siz dediyiniz kimi susqunluq nə? Rusiyanın bu məsələlərə qarışmaq ehtimalı həmişə var, amma şansları çox azdır hüquqi baxımdan. Təbii ki, siz mənə deyə bilərsiniz ki, Rusiya bəyim hüquqi baxımdan mı Ukraynaya qarışdı və yaxud Gürcüstana? Məsələ burasındadır ki, hərbi əməliyyatlar bugün hələlik Azərbaycan-Ermənistan qoşunlarının yalnız Dağlıq Qarabağ ərazisini əhatə eləyən təmas xəttində aparılır. Rusiyanın qarışması zamanı o vaxt ola bilər ki, məsələn, deyək ki, birdən biz görürük ki, Ermənistan Azərbaycanın digər bölgələrinə qarşı təxribata başlayır. Məsələn, Tovuz, Qazax, Naxçıvan və yaxud digər bölgələr. Bu halda artıq bunu anlamaq lazım olacaqdır ki, Rusiya qarışmağa hazırlaşır. Çünki Ermənistan öz başına heç bir zaman o konfliktin coğrafiyasını genişləndirə bilməz. Yox, əgər Ermənistan Tovuzda, Qazaxda dediyim kimi, Gədəbəydə və digər sərhədyanı bölgələrdə, yəni Dağlıq Qarabağın sərhədlərindən, hüdudlarından kənar bölgələrdə təxribatlara başlayacaqsa, deməli artıq Rusiyadan siqnal gəlibdir. Bu risklidir. Bu ona görə risklidir ki, bu halda təbii ki, Azərbaycan da cavab tədbirləri görəcək və həmin halda bunun nəticəsində Rusiya-Ermənistan hərbi müttəfiqlik, hərbi tərəfdaşlıq müqaviləsi işə düşə bilər. Təşəkkür bildirirəm, Rəsul bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişdən. Bugünkü qonağım siyasi şərhçi Ərəstin Oruslu idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.